Qanlı 20 yanvar faciəsi Göyçay rayonunda dərin ehtiramla anıldı. Tədbirdə rayon icra hakimiyyətinin rəhbərliyi, rayonun hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatlarının rəhbərləri, ictimaiyyət nümayəndələri və şəhid ailələri iştirak edib. Şəhidlər xiyabanını ziyarət ediblər. Tədbir iştirakçıları abidə kompleksi önünə və Şəhidlər xiyabanına tər qərənfil dəstələri düzərək 20 yanvar şəhidlərinin xatirəsini ehtiramla yad ediblər. Tədbir sosial izolyasiya qaydalarına uyğun olaraq keçirilib.